Zaqatalada 2 mərtəbəli 9 otaqlı fərdi yaşayış evi yanıb. Maşallah, böyük deviymiş. Hadisə rayonun Danaçı kəndində. Kənd sakini Mohuma Məmmədoğlu Məmmədova məxsus. Ümumi sahəsi 390 kvadratmetr olan 2 mərtəbəli 9 otaqdan ibarət fərdi yaşayış evində baş verib. Yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğın söndürənlərin səyi nəticəsində yanğının genişlənərək yaxınlıqdakı digər tikililərə keçməsinin qarşısı alınıb. İlkin məlumata görə xəsarət alan olmayıb. Heyf o evdən, heyf o, necə deyərlər, imarətdən 390 kvadrat az ölçü deyil, az sahə deyil.